Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Baş prokuror Kamran Əliyev növbəti dəfə 8 ay əvvəl itkin düşən 11 yaşlı Rasim Xankişiyevin nənəsini qəbul edib. Qafqaz İnfo'nun əldə etdiyi məlumata görə bugün itkin az yaşlının nənəsi Zemfira Xankişiyeva hüquq müdafiəçisi Samir Zeynalovla birgə baş prokurorla görüşüb. Kamran Əliyev artıq 4-cü dəfədir Rasimin yaxınlarını qəbul edib. İstintaqın gedişi ilə bağlı məlumat verib. Bu dəfəki görüş Xətai rayon prokurorluğunda baş tutub. Kamran Əliyev Zemfira Xankişiyevanın əmin edib ki, nəvəsinin işi ilə bağlı bütün zəruri işlər yerinə yetirilir. İstintaqın gedişi ilə bağlı ona mütəmadə məlumat verilir. Hazırda Rasimin Qarabağ kanalında batması ehtimali ilə bağlı axtarış davam edir. Fövqəladə Hallar Nazirliyinin və SOKAR əməkdaşları tərəfindən kanalın axtarılmayan qollarına baxış keçirilir. Sabah isə Baş Prokurorluğun İstintaq İdarəsinin rəisi Nimət Əvəzov Rasimin bütün ailə üzvlərini qəbul edəcək. Ailənin nümayəndəsi Samir Zeynalov deyib ki, Rasimin itkin düşməsi ilə bağlı onların şübhələndiyi bir nəfər var. Ailə iki dəfə fərqli ifadə verən həmin şəxsin də dindirilməsini baş prokurordan xahiş edib. Qeyd edək ki, hadisə ilə bağlı əvvəl İmişli rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb. Sonradan baş prokuror Kamran Əliyevin tapşırığı ilə cinayət işinin icraatı rayon prokurorluğundan alınaraq baş prokurorluğun istintaq idarəsinə həvalə edilib.